Əziz uşaqlar, hörmətli müəllimlər, hörmətli kənd sakinləri, bu günləri biz yenə Turar balamızın görüşünə gəlmişik. O Turar ki, həyatını, məsləkini, əqidəsini bizim yolumuzda fəda verdi. Bu günləri məzarı önünə yığışdığımız Turar balamın ziyarətinə biz gəlməklə onu yada saldırıq. Əslində isə Turan bizim ürəyimizdədir. Hər gün onu yada saldırıq, xatırlayırıq və çox sağ olun ki, məktəbimizin müəllimləri, kollektivi, şagirdlərimiz ona yüksək məhəbbət ruhunda qulluq edirlər. Onun qarşısında dururlar. Diz çökürük, baş əyirik. O cümlədən bu günləri şəhidimiz Turalın valideyni buradadır, yadırla qardaşımız. Onların qarşısında biz baş əyirik, huzurlu qardaşımızın, yəni Tural sevərlərin qarşısında baş əyirik ki, belə oğul yetişdiriblər, tərbiyə ediblər, onu Azərbaycan xalqına verdilər və Azərbaycan xalqının istəyi ilə, dəstəyi ilə, dövlətimizin köməkliyi ilə artıq Turalın abidəsi, Turalın yeri cənnət məkan bir yer oldu və ziyarətgaha çevrildi. Hər yer ziyarətgaha çevrilmir. Amma Turalın bu günləri bu məzarı önündə mən bunu artıqlaması ilə ürək dolusu deyə bilirəm ki, doğrudan da hamımızın sevimlisinə çevrildi Tural. Bura elə adamlar gəlir ki, Azərbaycanın müxtəlif ölkələrindən, onu biz sosial şəbəkələrdə görəndə ürəyimiz riqqətə gəlir. Bizim kəndimizi, bizim elimizi, bizim obamızı Tural kimi oğullar yaşatdı. Tural kimi oğullar yaşatdı və ikinci Qarabağ müharibəsində, vətən müharibəsində şəhid olan 3000-ə yaxın şəhidimiz Azərbaycana qalibiyyət gətirdi. 44 günlük vətən müharibəsində Azərbaycan xalqı Ali Baş Komandanımızın rəhbərliyi altında, ordumuzun sayıqlığı sayəsində torpaqlarımızı işğaldan azad elədi. Buna Azərbaycan xalqı dəmir yumruq əməliyyatı ilə başda Ali Baş Komandanımız, Prezidentimiz Cənab İlham Əliyev olmaqla nail ola bildik. Biz birləşdik. Bizim millətimiz gözəl millətdir. Yəni dünyanın hər açısına geçsin, Azərbaycan kimi dünyada gözəl dövlət, Azərbaycan kimi ölkə, Azərbaycan kimi məmləkət yoxdur. Və Azərbaycanın ən səfalı görüşələrindən biri də Şirvan zonasıdır. Şirvan zonasında isə Kürdəmir özünə məxsus yer tutan sahili seslər bir bölgədir. Biz də Kürdəmirin Mollakər kəndində, Kürkədi kəndində yaşayırıq. Qazlar Sadıqovanda Mollakər kənd tam orta məktəbində işləyirik. Şagirdlərimizə dərs deyirik və şagirdlərimiz yeni-yeni xarüqələr yaradırlar. Hərəsi bir sahədə, biri idmanda, biri musiqidə, biri elm sahəsində, biri olimpiyada sahəsində və s. Hər bir üzə minnətdaram da. Belə ki, izdihamlı şəkildə gəldiniz, yığışdınız, şəhid balamızı Ramazan bayramı qabağı yad elədiniz. Allah sizi yad eləsin, Allah sizi heç vaxt unutmasın. Allah bizim hamımızın Allahıdır. Və mən həmişə dəfələrlə deyirəm ki, Allahı sevmək lazımdır, Allahdan qorxmaq lazımdır. Çünki Allah bizi sevə-sevə yaratdı, dünyaya bəxş elədi. Biz də Allaha elə bir sevgi göstərməliyik ki, elə bir eşq göstərməliyik ki, Allah bizi heç vaxt unutmasın. Bizim kəndimizə şəxsən, Tural, yadınla, oğlu bir tövbədir. Allahın bizə verdiyi tövbədir, bir bəxşləyicdir. Çünki o
ondan sonra bu kendimiz birleştiği, ondan sonra bizim kabristanlığımız belə av havası değiştiği, bir qədər əhali daha sıx birleştiği, yollarımız çəkildiği, orada bulaq əmələ gəldiyi, müxtəlif işler görüldü. Allah bizim xalqımızın birliğini heç vaxt əlimizdən almasın. Mən çox şey danışa bilərəm, amma icazə verin, məclisin bu məqamında mən məktəbimizin olimpiyadaya hazırlaşan, respublika turuna hazırlaşan və zafer dastanı ilə əlaqədar keçirilən müsabiqədə birinci yer tutan, Azərbaycanda birinci yer tutan Qazar Sadıqov adına Mollakent Kənd Tam Orta Məktəbinin 100 illik tarixində ilk dəfə olaraq Azərbaycanda birinci yer tutan öz imzasını adan, məktəbimizin adını yüksəkliklərə qaldıran, rayonumuzun adını yüksəkliklərə qaldıran və o qəhrəmanları bir daha tanıdan Səmrə balamıza söz verim icazə özlən. Səmrə balam buyursun. Çox sağ olun. Hər kəsi salamlayıram. Hər kəs çox sağ olsun ki, şəhid qardaşımız qurdulmuş. O onsuz da bizim qəlbimizdə hər zaman yaşayır. Biz bunu desək də, deməsək də bu cismani yox, mənəvi olan bir duyğudur. Biz şəhid ailələrinə bizim əlimizdən sadəcə gələn budur. Çox sevdiyim iki bənd var. Bunu səsləndirmək istəyirəm. Sinəsin düşmənə süpər edənlər qorxmadı ömrünü itirəcək ki, bu vətən uğrunda şəhid gedənin yerində min oğul itirəcəkdir. Səbrinə şahidəm oğul doğması. Bizim də yolumuz önümüzdən keçir. Həyat insanlara film səhnəsi. Şəhidlik en güzel bölümdən keçir. Allah rəhmət eləsin. Çox sağ olun. Çok sağ olun. Bu dağların başında durdum. Dumandan özüme bir xeymə qurdum. Dumanlı dağların başında durdum. Dumandan özüme bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar qarşımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar qarşımda dastana döndü, dastana döndü. Xəzər dənizi tək eşqində coşdum. Xulyalar içində sanki bir vətən arzusuyla nəğmələr qoşdum. Tufanlar qarşımda dastana döndü, dastana döndü. Vətən arzusuyla nəğmələr qoşdum. Tufanlar qarşımda dastana döndü, dastana döndü. Körüllər cəlb edən bu xoş mənzərə, şövqümü artırdı şeyrə qəzələ. Körüllər cəlb edən bu xoş mənzərə, şövqümü artırdı şeyrə qəzələ. Çatdıqca vətənim elim nəzərə, təbiyyətdə mənə heyran görünür, heyran görünür. Çatdıqca vətənim elim nəzərə, təbiyyətdə mənə heyran görünür, heyran görünür. Deyirlər bülbülə çəmən yaxşıdır, insan üçün lalezar vətən yaxşıdır. Deyirlər vahid sorma vətən, nədən yaxşıdır? Adı gəcək könlüm, xəndan görünür, xəndan görünür. Vahid sorma vətən, nədən yaxşıdır?
Ağladı gecə könlüm, xəndan görünür, xəndan görünür. Sağ ol, ağlama, ağlama şəhid anası, ölməyib evladın sənin. Sevindirər düşmənini, naley fəryadın sənin. İgihdir evladın sənin. Düşməninə güllə atan, bayrağı yüksəkdə tutan, şəhid məzarında yatan. Şəhidim, şəhidim, igid şəhidim. Allah ol əsgər və kömək, qeyrətmə qurban olum. Şəhid məqamını daşıyan qismətinə qurban olum, qeyrətinə qurban olum. Sağ ol sənə. Əli Mustafayev bəy. Salam ana. Necəsən? Bağışla qurban olum. Qabar olmuş əlinə, saçının hər telinə. Qurban olum. Bağışla. Mən sözümü tutmadım. Qayıdacam demişdim. Bağışla. Qayıtmadım. Amma nigaran olma. Bura necə gözəldir. Bir də görsən, anacan. Hər tərəf al-lalədir. Gül çiçəkdir, sonacan. Səma aydın, yol hamar. Mənsə sağ salamatam. De. De oğlu şəhid olur. Başım. Dik tutsun atam. Sağ ol, sağ ol. Kimsə danışmaq istəyir? Bəlkə mən və sənin davamçıların olacaq inşallah. Ali məktəbə gedən uşaqlarımızın sayı çox olacaq. Həm indiki 9-lardan, həm indiki 10-lardan, həm indiki 11-lərdən gözləyirik biz. Sənin yolu davam etdirən uşaqlarımız olacaq. Səni sevən, səni unutmayan, səninlə yol gedən insanlarımız var artıq kətdə. Sən bizim ürəyimizin bir göşəsindəsən və səni heç vaxt unuda bilmərik. Amma səni yetişdirən valideynlər var. Yadırla qardaşım, Gülnar bacım, onun böyürbaşı, yaxınları, əzizləri. Onların da biz həmişə qarşısında baş əyirik, onlara öz minnətdarlığımızı bildiririk ki, belə bir övladı yetişdirdilər, böyütdülər, Azərbaycan xalqına verdilər, hər bir ailəyə nəsib olmayan bir xoşbəxtliyi bizə yaşatdılar. Sən bizim aramızdasan. Səni sevənlər bilir, səni duyur. Bəlkə də mən səhv edirəm, amma heç vaxt mən sənə deyə bilmirəm, ürəyim gəlmir ki, deyim ki, Allah rəhmət eləsin. Allah rəhmət eləsin kəlməsin, göllərə deyirlər. Allah rəhmət eləsin kəlməsin, həyatda elə-belə yaşayanlara deyirlər. Amma həyatda iz qoyan, həyatda yaradanlar heç vaxt o cəmiyyətin içində də, çölündə də, xaricində də, Allah yanında da ölmürlər. Onlar şəhadətə yetişirlər, onlar əbədiyyətə qovuşurlar və ömrü boyu işığı ilə, öz mayağı ilə, öz enerjisi ilə xalqı ruhlandırırlar, xalqa yaxşı yolu, doğru yolu, yüksəlik yolu göstərirlər. Biz sizə söz veririk, Tural balamız. Sizin qarşınızda baş əyməklə bərabər yenə də çalışacağız ki, məktəbimizin adı, kəndimizin adı yüksəliklərə qaldıraq və təbiidir kəndimizə müəyyən adamlar da olacaq. Bəzən biz də ona baş qoşuruq. Amma belə bir dünyada söz var, deyir, pislər bu dünyanı alsa əlimdən, yaxşılar mənim üçün ümiddir yenə. Hər halda yaxşılar çoxdur. İstər Molakətdə, istər Türkiyədə, istər Azərbaycanda yaxşı ziyalılar, yaxşı adamlar, vətəni sevən, dövlətini sevən, prezidentinə bağlı olan, dövlətçiliyimizə bağlı olan insanlar var. O pulla ölçülmür belə şeylər və bu estafet davam edəcək. Allah hamımızı var eləsin. Həmişə xoş soraqlarınızı eşidəsizdir. Günlərdə zəhmət çəkib gəlmişsiniz. Hərə bir ailəni təmsilləyir. Bəziləri dözmür o balaca balamız kimi. İndi onu da qınamırıq olur. Amma bir şey də deyim ki, Molla kənd qabaqlar da idmançılar bir nəsil sülalə yetişdirib. Biz oxuyan vaxtlarda da belənçi olub həm erib sahəsində, həm idmançılar sahəsində. Sabahları Molla kəndin futsal komandası Kürdəmir rayonunda 4 komandadan biridir. 60 məktəb içərisində Kürdəmirə yola düşəcəklər. İltifatın Baxşevin oğlu, Firuddin Baxşevdir o.
Hürdün Bahçeli'nin komandası altında. Size de bu kadar arzu ediyorum. Ve arzu ediyoruz ki oradan odasını gelesiniz. Ve biz bir daha sevmez. Sözü yoksa icazınızla sözü veren şehidimizin atası bizim güzel kardeşimiz, Kadınla kardeşimiz.